Bu il Azərbaycanda yarım milyon hektar taxıl sayesinde biçin işleri yekunlaşır. Bu da taxıl zəmilərinin 49,1% deməkdir. Bunu Reala Kənd Təsərrüfatı Nazirliyinin mətbuat xidmətinin rəhbəri Vüqar Hüseynov dedi. Ümumilikdə biçilmiş 497 min hektar sahədən 1 milyon 567 min ton məhsul yığılıbdır. Bura həm buğda, həm arpa daxildir. Ölkə üzrə taxılda orta məhsullarlıq göstəricisi hazırda 31,6 sentner təşkil edir. Və bilirsiniz ki, bu il ölkədə 370 min hektara yaxın sahədə arpa əkilmişdir və arpa üzrə biçin göstəricisi hazırda 80% çatır. Təxminən 290 min hektar sahədə biçin yekunlaşıb. Qalan 80 min hektar sahədə isə biçinin yaxın günlərdə yekunlaşacağını gözləyirik. Bu qalmış sahələr əsasən biçinə yeni start verilmiş Dağətəyi rayonlardır və Aran rayonlarında bəzi kiçik sahələrdir. Arpa üzrə orta məhsuldarlıq hazırda 30,4 sentnerə çatıbdır və 880 min ton arpa sahələrdən yığılıbdır. Hazırda ölkə üzrə aktiv biçim prosesi buğda sahələrində gedir. Bildiyiniz kimi bu il Azərbaycanda 640 min hektar sahədə buğda əkilmişdi və bugünə olan məlumata görə 206 min hektar buğda sahəsində biçin yekunlaşıb. Yəni buğda sahələrinin üstə bir hissəsi artıq biçilib və 206 min hektar biçilmiş sahədən bugünə olan operativ məlumata görə 687 min ton buğda yığılıbdır. Buğda üzrə orta məhsullarlıq ötən ilə görə yüksəkdir. Hazırda bu rəqəm hektara görə 33,2 sentner təşkil edir. Qeyd edək ki, biçim prosesində 1694 kombayn iştirak edir. Hazırda biçim prosesi davam edir.